Salamlayıram, hər vaxtınız xeyir. Xırdalan şəhərində Xəzinə Palas Şadlıq evinə çatmamış, yola yaxın ərazidə belə bir ev, içi əşya ilə satılır. Qiymət super, 31 min manatdır. Əşyalardan da avadanlıqlar da evin içində qalacaq. Paltar yuyan, soyuducu bunlar qalacaq. Divanın görürsüz, təmiri göz qabağında. Xırdalan şəhəri, Xəzinə Palas Şadlıq evinə yaxın belə bir ev. 31 min manata əşyalı. Al ver kirayə. Və yaxud da ki, al dərhal köç. Burada girişdə su krantıdır, qızdırıcıdır, ceyran peçidir. Və burada da hamam otağıdır. İkisi bir yerdə. Demək ki, videoda nə görürsə hamısı qalır. Qiymətə daxildir, 31 minə daxildir. Qazı var, suyu var, işığı var, kanalizasiyası var, qapısına kimi də asfalt. Bir daha vururum. Xəzinə, Palas, Şadlıq evinə çox yaxındır, Xırdalan şəhəridir. Bu da yataq otağı. Yeri quru. Digər evlərimiz də var. Düzdür, bu 31 minə olan yeganə evdir. Digərlər 35, 36, 37 min olan evlərdir. Bu bir dənə ev bu 31 minədir. Cüzi indirimi var, nağd satılır. Sənəd qiymətləndirmə deyil, sayğaçda adı keçiriləcək. Yəni Xırdalanda bilənlər bilir ki, əksər evlərin sənədləri bu qaydadadır. Alanın satın Allah xeyrin versin, giriş qapısı da həyəti də yoxdur. Marşrutlardan da 119 nömrəli birbaşa Əcəmi metrosuna gedən marşrut var. Alana satan Allah xeyrin versin.